Gəncə sakinində silah aşkarlanıb. Gəncə şəhər Baş Polis İdarəsində əməkdaşları tərəfindən qanunsuz saxlanılan silah sursatının aşkarlanaraq götürülməsi və gələcəkdə baş verə biləcək cinayətlərin qarşısının alınması istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə Kəpəz rayon polis idarəsinin ərazi üzrə polis bölməsində əməkdaşlarının daxil olan məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq odlu silah əldə edib saxlamaqda şübhəli bilinən şəhər sakini, əvvəllər məhkum olunmuş kriminal aləmdə Dəli Tural ləqəbi ilə tanınan 34 yaşlı Tural Atakişiyev şəhər ərazisində saxlanılaraq polis bölməsinə gətirilib. Onun üzərində şəxsi axtarış keçirilən zaman bir ədəd ateşə yararlı Makarov markalı tapança, həmin tapançaya aid sandıqdan isə 4 ədəd ateşə yararlı 9 mm kalibrli patron aşkar edilərək götürülüb. Götürülən maddi sübutlar ekspertizaya göndərilib. Faktla bağlı Gəncə Şəhər Baş Polis İdarəsinin İstintaq və Tədqiqat İdarəsində cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.